Diqqət, diqqət. Bu yolda doğrudan da təhlükə var. Abşeron rayonu Görədöl kəndi, Heydər Əliyev prospekti 127. Ərazidə piyada keçidini bildirən nişan olsa da, yerüstü zolaqlar uzun müddətdir bərpa olunmadığından silinib və sürücülər tərəfindən görünmür. Bu isə kənd sakinlərinin, xüsusilə məktəblilərin və uşaq bağçalarına gedən körpələrin həyatı üçün ciddi təhlükə yaradır. Görüntülər Abşeron rayonundandır. Bura Abşeron rayonunun Görədöl kəndindəki məhz bir məktəb, bir bağçanın olduğu ərazidir. Bu ərazidə piyada keçidi işarəsi olsa da, ancaq ərazidə piyada zolağı silinib. Məhz bu da o deməkdir ki, bu istiqamətdən gələn avtomobillər məhz piyada zolağını ərazidə görmədiyi üçün bu yoldan istifadə edən vətəndaşlar üçün ciddi təhlükə hesab olunur. Hazırda söz gedən yolda piyadalar üçün nəzərdə tutulan piyada keçidi tamamilə sıradan çıxıb. Sakinlər bildirirlər ki, məktəbə və bağçaya gedən uşaqlar, eləcə də yaxınlıqdakı icra nümayəndəliyinə və bələdiyyəyə gedən sakinlər avtomobil yolunu keçərkən ciddi təhlükə ilə üz-üzə qalırlar. Sürücülər yolun bir hissəsində sürət həddinə əməl etmir və piyada keçidinin görünməməsi vəziyyəti daha da təhlükəlidir. Abşeron rayonu Görədöl kəndi, Heydər Əliyev prospekti 127. Arxamda da görürsünüz, kənd səbəti yerləşir, məktəb var, bağça var, mərkəzi seçki komissiyası, bələdiyyə, bunlar hamısı buradadır. Məktəb vaxtı burada uşaqlar çox çətinlik çəkir. Hal-hazırda solumda yanan nişan piyadaçı nişanıdır. O qoyulmalıdır hasardan o üzə. Hasardan o tərəfə ki, maşınlar gələndə sürətlə gəlir. Yəni görsünlər. Mən özüm, şəxsən özüm 2 dəfə müraciət eləmişəm aynıya. İkisindən də məktub almışam ki, 3 ay ərzində 2 dənə məktub alınır ki, icrası həyata keçiriləcək. Ancaq faktiki bu günləri icra olunmur. Burada indi bir günləri 6-cı gündür. Neçə müddət keçib üstündən artıq? 3 ay keçib üstündən icra olunmur. Yəni gəlib çıxmırlar? Gəlib çıxmırlar. Yəni mən də fikirləşirəm ki, bu ayna qurumu olan bir qurum, yəni bir vedrə boya tapa bilməz ki, buranı. İndi biz özümüz əhali yığılışmışıq. Məktəbdən də müəllimlər də hazırlaşıb, yazılarını yazacaqlar. İntellektual idarəyə də müraciət olunacaq işıqfor üçün. Yəni bu ərazidə nə işıqfor var, nə piyada keçidi var? Nə işıqfor var, nə də piyada keçidi olub vaxtı ikən bilinmir. O nişanda görsənmir. Burada sürətlə, avtobuslar da sürətlə sürür, həddindən artıq sürətlə sürür. Biz özümüzdən tramplin qoymuşuq orada. Hətta belə tramplinə fikir vermirlər. Çünki bu qurumlardan, aidiyyatlı qurumlardan xahiş edirəm ki, bu barədə ölçü götürsünlər. Qeyd edək ki, piyada keçidləri təkcə nişanla deyil, zolaqla da mütləq işarələnməlidir. Bu sürücülərə əlavə vizual xəbərdarlıq rolunu oynayır və sürət azaltmağa məcbur edir. Xüsusilə məktəblərin, uşaq bağçalarının və yaşayış sahələrinin yaxınlığında bu cür tədbirlər 2 qat əhəmiyyət daşıyır. Mən də o deyirəm ki, yəni yaxınlıqda məktəb var, yəni gələn maşınlar o piyada zolağı yoxdur burada, silinib. Onlar lazımdır, bərpa olunsun. Təhlükə olur. Məktəb var yaxında. Belə də nə bilmədiyim. Belə olanda qəza da qaçılmaz olur. Əlbəttə, görünmür də yolda. Yəni sürücülər görmürlər buranı. Nə məktəbi? Elə bu yaşlı adamlar keçə bilmir yolu. Maşını gözləmir. Görkənmirlər, zolağı yoxdur yolda. Keçid yoxdur. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən Denas TV-yə bildirilib ki, hazırda region üzrə piyada zolaqlarının yerlənməsi işləri həyata keçirilir. Abşeron rayonunun Görədöl kəndində söz gedən ünvanda piyada zolaqlarının təzələnməsi isə tədbirlər planında yer alıb və çox qısa vaxt ərzində rənglənəcək. Bununla da sakinlərin haqlı şikayətləri tam aradan qaldırılacaq. Görədöl kəndinin sakinləri tələb edirlər ki, təcili olaraq ərazidə piyada zolaqları yenidən çəkilsin. Əlavə xəbərdarlıq lövhələri qoyulsun və yol polisi tərəfindən sürətə nəzarət gücləndirilsin. Əks halda bu vəziyyət istənilən ağır yol nəqliyyat hadisələrinin baş verməsi ilə nəticələnə bilər. Nizami Rəsulov, Fərad Ələkbərli, xüsusi olaraq Denas TV üçün.